Azərbaycanda keçirilən Bakı Enerji Həftəsinə. Bakı Enerji Həftəsinin sonuncu günüdür bugün. İyunun 4-də start götürən Bakı Enerji Həftəsi özündə 3 mötəbər tədbiri birləşdirib. Bunlar 29-cu Beynəlxalq Xəzər Neft və Qaz Sərgisi, Kaspian Oil Gaz və 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Sərgisi, Kaspian Power və 29-cu Bakı Enerji Forumudur ki, tədbirin sonuncu günündə hansı məsələlər müzakirəsi gözlənilir, hansı müzakirələr olunub artıq. Bax, bunlara öyrənmək üçün bağlanırıq. Həmkarım Kamran Qasımova ətraflı məlumatı Kamrandan alacaq. Kamran, sabahınız xeyir. Buyurun, söz sizdədir. Bakı Enerji Həftəsinin sonuncu günündə hansı mövzular, hansı panel iclaslar keçirilib? Buyurun. Salam Vəfa, hər vaxtınız xeyir olsun. Bəli, düzgün vurğuladınız ki, Bakı Enerji Həftəsinin əsas tədbirlərindən biri də məhz 29-cu Bakı Enerji Forumudur və bu forumda 81 speaker, 81 demək çıxışçı söz alır və hazırda biz birinci paneli izləyirik. Birinci panel qaz dialoqu mövzusunu əhatə edir. Daha doğrusu, böhran dövründə qaz təchizatının mövcud vəziyyəti və ümumiyyətlə böhran dövründə qaz təchizatının hansı üsullarla təmin olunması. Bax, bu gördüyünüz paneldə hazırda müzakirəçilər tərəfindən demək tam olaraq aydınlaşdırılır. Mən onu qeyd etmək istəyərdim ki, bəli, 600-dən artıq şəxsin, yəni delegatın, belə deyək, nümayəndə heyətinin burada iştirakı artıq təmin olunub və Bakı Enerji Forumunun əsas xüsusiyyətlərindən biri məhz bugün, deməli, Minibos məktəbinin şagirdləri və onlar faktiki olaraq Təlitağı Dostayanın məktəbinin tələbələri yaşıl enerji ilə bağlı startaplar təqdim edəcəklər. Bugün ümumiyyətlə daha 3 panelin bax burada Bakı Konqres Mərkəzində keçirilməsi nəzərdə tutulub. Zero waste, yəni sıfır tullantı prinsipinə əsaslanaraq bax burada təqdim olunan çap məhsullarda məhz zero waste prinsipi ilə təqdim olunur ki, bu da artıq bir yanaşmadır. Yəni biz bu yanaşmanı COP28-də də görmüşdük. Artıq bu Azərbaycana keçdiyi üçün Azərbaycan da bu prinsiplə, bu yanaşma ilə məhz bərpa olunan enerji və təkrar istehsal məsələlərini də məhz burada təmin etmiş olur. Məsələn, dünənləri deməli OPEC-in baş katibi Həsəm Əl-Qaysın burada demək məktubu, müraciət məktubu oxunmuşdu. Bərpa olunan demək enerji agentliyi və ümumiyyətlə qaz demək ixracı ölkələrinin burada demək müzakirələri hazırda gedir. Yəni heç yəni siz özünüz də artıq yəni görürsünüz ki, panel müzakirə başlayıb və ondan başqa Beynəlxalq Bərpa olunan Məmələr Agentliyinin də dünən olduğu kimi bugün də demək burada mövzusu olacaq. Və siz qeyd etdiniz ki, Bakı Enerji Forumunun bugün sonuncu günüdür. Bəli, Bakı Enerji Forumu bugün öz işini başa vurur, amma bu forumun daha vacib xüsusiyyətlərindən biri odur ki, artıq bu forumda yaşıl enerji imkanları və Azərbaycanın özlərinə götürdüyü enerji təminatında məhz bərpa olunan enerjinin həcminin daha çox artırılması ilə bağlı öhdəliklər məhz 29-cu Bakı Enerji Forumunun əsas prioritetlərindən birini təşkil edir. Onu qeyd etməliyəm ki, və burada yaşıl dünya naminə həmrəylik adlı, daha doğrusu COP29-un strateji inkişaf yolları, yaşıl dünya naminə həmrəylik adlı bir panel də, xüsusi panel də demək ki, keçirilir və ümumilikdə isə qeyd etdiyimiz kimi hazırda demək, ümumilikdə Bakı Enerji Forumunda tam olaraq 81 demək, çıxışçının məruzəsi dinləniləcək və dünən onların bir qismi artıq dinlənildi. Xüsusilə demək, ənənəvi enerji mənbələri ilə bağlı. Bugün isə qaz dialoqundan sonra artıq yaşıl enerji və digər əlaqəli panellərin keçirilməsi də nəzərdə tutulub və biz də hazırda Bakı Konqres Mərkəzində Bakı Enerji Forumunun panellərini izləyirik və eləcə də müsahibələrimizi də yaxın saatlarda təqdim edəcəyik. Bizdən hələlik bu qədər. Söz sizdə. Kamran, biz bilirik ki,
Ötən ilki tədbirdən xeyli fərqlənir həm iştirakçıların sayına görə, həm ölkələrin sayına görə. Amma sualım bundan ibarətdir ki, siz oradasınız, tədbirdə də iştirak edirsiniz və tədbir iştirakçıları ilə də həm söhbət olmuşsunuz. Təəssüratları nədən ibarətdir? Bu ilki Bakı Enerji Həftəsini ötən ilki həftədən fərqləndirən cəhətlər nədən ibarətdir? Nə deyirlər? Mən bir daha bax bayaq da qeyd etdim ki, COP29 inşaat strateji, inşaat yolları və yaşıl dünya naminə həmrəylik demək mövzusunda əlavə panel də keçirir. Ümumiyyətlə fikirlər ondan ibarətdir ki, məsələn mən dünən Mete Braizan ilə biz söhbətləşmişdik, ondan bir gün öncə biz onun müsahibəsini vermişdik və məsələ bundadır ki, Azərbaycan bugün bərpa olunan enerjinin həcminin artırılmasına görə artıq öndə olan ölkələrdən biridir. Çünki bildirirlər ki, Azərbaycanın kifayət qədər geniş imkanları var və yaşıl enerji baxımından mühüm əhəmiyyətə malik olan bir ölkədir. Məsələn, Çin təmsilçiləri ilə söhbətimizdə onlar dedi ki, biz günəş panelləri və onların enerjisinin saxlanması ilə bağlı artıq həqiqətən də Azərbaycanın coğrafiyasının, Azərbaycanın imkanlarının yüksək olduğunu müşahidə etmişik və buna görə də bizim böyük marağımız var. Digər iştirakçılar, məsələn, digər rəsmi nümayəndələr də bildirirlər ki, bu il məhz Azərbaycanın COP29-a demək ev sahibliyi etməsi əslində məhz Bakı Enerji Forumunun fəaliyyətində yeni bir mərhələnin başlanğıcı deməkdir. Çünki bu responsibility, yəni məsuliyyət tələb edən bir yanaşmadır və ona görə də məhz Azərbaycanın öz öhdəliklərini tam olaraq yerinə yetirilməsi və enerji forumunda artıq təkcə ənənəvi enerji mənbələrinə görə deyil, eləcə də qeyd etdiyimiz kimi bərpa olunan enerji, yaşıl enerji imkanlarımız, təkrar istehsalın həcminin artması baxımından da vacibdir. Mən bir məsələni də qeyd etmək istəyirəm ki, baxın, qaz təchizatı ilə hazırda qaz təchizatı ilə bağlı gedən dialoq çox vacibdir Azərbaycan üçün. Vəfa, nəzərə alaq ki, Azərbaycan Avropanın artıq bildiyiniz kimi demək 8 ölkəsinə artıq qaz təchizatı təmin olunur. Yəni bu özəl böhran dövrünə təsadüf etdi. Yəni 2022-ci ildə Rusiya-Ukrayna müharibəsi başlandıqdan sonra Azərbaycan məhz Avropanın qaz təchizatında enerji təchizatı və təhlükəsizliyi strategiyasına əsasən öz demək belə dəstəyini göstərdi və bu paneldə də müzakirə olunan yeri gəlmişkən həmin bu qaz dialoqu məsələsi də məhz əslində Azərbaycanın etibarlı tərəfdaş olduğunu vurğulayır. Biz təbii ki, panel bitən kimi burada iştirak edən həm demək, panelistlərdən, həm də demək, qonaqlardan onların münasibətini təbii ki, öyrənəcəyik. Amma bir mənalı şəkildə böhran dövründə qaz dialoqundan söhbət gedirsə, şübhəsiz ki, bu ilk növbədə Azərbaycanın Avropaya göstərdiyi böyük dəstəyi özündə əhatə edir. Buyurun. Kamran, çox sağ olun, təşəkkür edirik ətraflı məlumatlar üçün. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda əməkdaşımız Kamran Qasımov idi və o Bakı Enerjisi həftəsi çərçivəsində keçirilən tədbirlərdə və panel iclaslarda çıxışlardan və eyni zamanda müzakirə olunan mövzularla bağlı ən son məlumatları çatdırdı.